Dəyərli həmkarlar, əziz təhsil simayəti. Mən Şahbaba Rəsulov, Heydər Əliyev adına liseyin tarix müəllimi sizi öz kollektivimiz adından salamlayıram. Mövzumuzun əsasında təhsilimiz durur. Təhsilimizi inkişaf etdirmək, onu irəliyə doğru aparmaq. Bu da təbiidir. Çünki təhsil bir millətin, bir xalqın, bir dövlətin inkişafının əsas amilidir. Cəmiyyətin tərəqqisinin və davamlı inkişafının əsas şərtidir. Bəşər cəmiyyəti daim inkişaf etmiş, təkmilləşmiş və bu proses bu gün də davam etməkdədir. Təcrübəli və yaşlı nəsil öz bilik və bacarıqlarını, öz təcrübəsini gənc nəslə ötürməklə cəmiyyətimizin bütün sahələrində, o cümlədən də pedaqoji sahədə davamlı inkişafı təmin etmiş olur. Bu baxımdan pedaqoji təcrübəni təhsil istimaiyyəti ilə görüşməyə imkan yaradan Azərbaycan Respublikasının Təhsil Nazirliyinə və Təhsilin Ulduzu layihəsinin digər təşkilatçılarına öz təşəkkürümü bildirirəm. Yaşadığımız dövr daim yeniliklərlə, belə deyək ki, zəngin olmuşdur. Biz bu yenilikləri gündəlik həyatımızda hər birimiz hiss etməkdəyik. Artıq bugünün şagirdi də, bugünün tələbəsi də, bugünün müəllimi də öz işini dəyişən dünyanın tələblərinə uyğun şəkildə qurmalıdır. Artıq müasir, belə deyək, gəncliyimizi, yeni texnologiya nəslinin şagirdlərini, yeni dövrün şagirdlərini köhnə ənənəvi üsullarla dərsə cəlb etmək, təhsilə cəlb etmək heç də həmişə uğurlu nəticələr vermir. Bunları nəzərə alaraq, həmkarım Asəf Həziyevlə birlikdə yeni bir şagirdlər üçün maraqlı olan, onların maraq dünyasına uyğun olan və bizim belə hesab edirik ki, yeniliksi ideyalarına çıxış etmək imkanımız daxilində bir vəsait hazırlamaq qərarına gəldi. Bu vəsaitlə sizi tanış etməmişdən öncə demək istəyirəm ki, vəsaitimiz əsasən 3 hissədən ibarətdir. Birinci hissə sxem və cədvəllərdən, ikinci hissə testlərdən, üçüncü hissə isə belə deyək ki, əyləncəli tarix adlandırdığımız hissədən ibarətdir. Hörmətli həmkarlar, demək ilk öncə vəsaitimizin ilk səhifəsində irəli sürülən bir kəlama diqqətinizi yönəltmək istəyirəm. Məşhur Çin filosofu Konfutsinin bu fikirlərini bir çoxlarımız yəqin ki, bilirik, eşitmişik. Eşidirəm, unuduram, görürəm, xatırlayıram, özüm edirəm, o zaman dərk edirəm. Nə üçün Konfutsinin sözləri? Çünki elə vəsaitin əsasında da məhz bu məşhur filosofun irəli sürdüyü prinsiplər durur. Belə ki, vəsaitdə dərslik üzrə mövzular şagirdlərə sxem və cədvəllər formasında təqdim olunmuşdur. Lakin bu zaman hər hansı bir fiqur və daha doğrusu hər hansı bir fikir və yaxud da ki cümlə burada tamamlanmamış qalır və şagird özü çalışmalıdır ki, xanaları bu fiqurun boş qalmış hissəsində tamamlasın. Misal üçün bir misal gətirək, tutaq ki, birinci paraqrafda torpaq mülkiyyət formalarından bəhs olunur Sasanilərin hakimiyyət dövründə Dastakert və Xostar. Yəni burada şagird Dastakertin qarşısında boş qalmış xanada ona aid olan xüsusiyyəti, Xostakın qarşısında isə ona aid olan xüsusiyyətləri qeyd etməklə deməli bu mövzunu özü müstəqil şəkildə öyrənməyə davam edir və yaxud da ki, öyrəndiklərini təqdim edir. Və yaxud da ki, Xosrov Ənişrovanın islahatlarında nəzərdə tutulanlar 3 qrafada boş şəkildə verilmişdir və şagird çalışmalıdır ki, bunları deməli özü tamamlasın. Beləliklə, biz nəyə nail olmuş oluruq, nəyin şahidi oluruq? Birincisi, şagird özü müstəqil şəkildə prosesin gedişində bir növ iştirak edir, tapşırıqları həll etməklə mövzuları mənimsəmiş olur. Bu, birinci məsələ və gördüyümüz kimi burada təkcə fiqur və sxemlər yox, həm də cədvəllər formasında suallar tərtib olunub. Bəzi sualların qarşısında, baxın, sxemlərin, belə deyək ki, cədvəlin qarşısında bir hissə qeyd olunur və digər qalan hissəsi, sanki bu şagirdin yadına həmin hadisələri bir daha salmış olur və şagird müqayisəli şəkildə cədvəlin digər hissəsini özü tamamlayır.
Onu da deyim ki, bu yeni mövzu ilə bağlı müəllimin tapşırığı da ola bilər, hər hansı bir yeni bir mövzu ilə bağlı, hər hansı bir keçmiş mövzularla da bağlı, tutaq ki, təkrar ümumiləşdirici dərslər ola bilər. Yəni, hər bir halda bu proses uyğundur və effektli nəticələrə səbəb olur. İkinci bir məsələ, demək, şagird bu tapşırıqları müstəqil şəkildə yerinə yetirə bilər. Şagird bu tapşırıqları cütlərlə və qruplarla da istifadə etməklə deməli, tapşırıqlar həll edə bilər. Yəni, hər bir halda bu heç bir çətinlik yaratmır. Deməli, ikinci əhəmiyyətli cəhəti bu vəsaitin nədən ibarətdir? İkinci əhəmiyyətli cəhəti ondan ibarətdir ki, şagird bu vəsaitlərlə, bu vəsaitlə işləməklə asanlıqla əməkdaşlıq etmək imkanı da qazanmış olur. Üçüncü bir məsələni diqqətinizə çatdırım. Deməli, tarix müəllimləri çox yaxşı bilir ki, bugün tarix dərslərində şagirdlərin deməli, sonda belə deyək ki, əldə edəcəyi bilik və bacarıqlar içərisində sxem və cədvəllərin tərtib edilməsi məsələsi həmişə gündəmdə olur. Yəni, belə bir bacarıqların aşılanması mühüm yer tutur. Və biz bu vəsaitə bir daha diqqətlə baxırıq. Bu vəsaitlə çalışan şagird hər hansı bir mövzu ilə bağlı sxem və cədvəl tərtib etmək sizcə problemi ilə qarşılaşa bilərmi? Bizim fikrimizcə təbii ki, yox. Çünki bu vəsait başdan başa demək olar ki, böyük hissəsi məhz sxem və cədvəllərdən ibarətdir. Və bu sxem və cədvəllər özünə məxsus şəkildə tərtib olunmuşdur. Burada sxemlərin tərtib edilməsində məqsəd həm də şagirdə, belə deyək ki, şüuraltı olaraq hansısa məsələni, hansısa bir məlumatı ötürməkdir. Misal üçün, 60-cı illərin sonunda Cavanşir xilafətlə münasibətləri necə nizama saldı? Burada qeyd olunur ki, hərbi yoxsa diplomatik yoluna. Beləliklə, 7-ci sinif şagirdi də artıq şüuraltı olaraq başa düşür ki, hər hansı bir münaqişənin həllinin iki və yaxud bir neçə yolu var. Hərbi yolla, sülh yolla həll etmək. Eyni zamanda, misal üçün, ikinci sıraya diqqət eləsək, görüşdə iştirak edən dövlətlər hansılardır? Bəli, bu da bir daha şagirdin yadına salmış olur ki, və yaxud da ki, onun yadında belə bir məsələnin qalmasına kömək edir ki, deməli, həmin dövrdə Albaniya müstəqil dövlət idi. Baxmayaraq ki, o xilafətlə, xəlifə ilə görüşürdü, lakin burada Cavanşir müstəqil Albaniya dövlətini təmsil edirdi. Və digər məsələlər də deməli, burada öz əksini tapmaqdadır. Dördüncü bir məsələ haqqında danışmaq istəyirəm. Bu suallar içərisində, tərtib olunan bu suallar içərisində məntiqi suallar, şagirddən müstəqil düşünmə tələb eləyən, məsələyə fərdi yanaşmasını üzə çıxaran suallar da az deyildi. Misal üçün, belə bir tapşırığa diqqət çəkmək istəyirəm. Misal üçün, Qazan xanın islahatları verilib və Qazan xanın islahatlarına aid cədvəldə onun haqqında müxtəlif məlumatların bir hissəsi verilib və yaxud yarımçıq qalıb, şagird bu cədvəli tamamlamalıdır. Və cədvəli tamamladıqdan sonra cədvəlin sonunda şagirdə belə bir sual ünvanlanır ki, misal üçün, bu islahatlar içərisində daha vacib hesab etdiyin islahat hansıdır, səbəbini izah et. Və bu bir daha şagirdin məsələyə fərqli münasibət göstərməsini, fərqli yanaşmasını, onun öz müstəqil düşüncəsini belə bir ortalığa qoymasını tələb edən suallardan biridir. Hörmətli həmkarlar, vəsaitimizin 5-ci mühüm xüsusiyyəti haqqında danışmaq istəyirəm. Belə ki, bugünkü test sistemi nə qədər əhəmiyyətli, nə qədər ədalətli bir sistem olsa da, lakin bəzən şagirdlər üçün müəyyən problemlər də doğurur. Belə ki, şagird öz bildiklərini, öz öyrəndiklərini ifadə etmək çətinliyi ilə qarşılaşır, xüsusilə yazılı formada. Və biz hesab edirik ki, bizim vəsaitimizlə işləyən şagird artıq öz bildiklərini, öz öyrəndiklərini
yazı vasitəsilə ifadə etmək bacarıqlarını da mənimsəmiş olur. Deməli, vəsaitimizin ikinci hissəsini testlər təşkil edir. Bu hissədə hesab edirik ki, vacib olan bir hissədir həmin hissə və çünki hər birimiz bilirik ki, test vərdişlərinin formalaşması şagirdlərimiz üçün nə qədər vacib və əhəmiyyətlidir. Lakin gördüyünüz kimi, bu test tapşırıqları da belə deyək ki, vəsaitin bir növ ruhuna uyğun şəkildə bir qədər fərqli şəkildə tərtib olunmuşdur ki, bu da şagirdlərdə böyük bir marağa səbəb olur. Və nəhayət əyləncəli tarix adlandırdığımız hissə. Ancaq burada tapşırıqlar əyləncə xatirinə yox, öyrənmək məqsədi daşıyan, şagirddən dünya görüş, məntiq və digər fənlərlə və yaxud da ki, fən daxili inteqrasiya tələb edən sual və tapşırıqlardır və şagirdlərin çox sevimli bir tapşırıqlarıdır bunlar. Misal üçün, gəlin onlara diqqət edirək, birinci tapşırıqda belə bir sual verilib ki, bir qədər sualın qoyuluşu da fərqli formadadır. Türk olsalar da Albaniyaya hücum etmişlər. Birinci şəkildə burada xəzdər verilib və xəzdərinin üzərinə şagird cəsur, mərd, igid sözlərinin belə deyək ki, Azərbaycan dilindən sinonimini bilməlidirlər və bu da ər sözüdür. Beləliklə, Türk olsalar da Albaniyaya hücum edən tayfa Xəzərlərdir. Və yaxud ikinci suala baxaq. İkinci sualda şagird burada belə deyək ki, Azərbaycan filmlərindən xəbərdar olmalıdırlar. Bunlar da dünya görüş tələb edir və Azərbaycan mədəniyyətinə belə deyək, diqqət, qayğı tələb edir, hörmət tələb edir. Burada şagird gərək filmin adının 7 oğul istərəm olmasını bilər ki, burada birinci belə deyək ki, tapşırıqda olan 7 rəqəmini tapa bilər. Burada söhbət 725-ci il, yəni ərəblərin Azərbaycanda əhalini siyahıya almasından söhbət gedir ki, digərlərində asanlıqla şagird tapa biləcək. Bir məsələni də, misal üçün, bir misal da çəkək, bundan da bu hissəni də yekunlaşdıraq. Misal üçün, dördüncü sual. Dördüncü sualdan, vahid dövlət yaratmalarına görə biz onlarla fəxr edə bilərik, deyə bir sual verilib. Bu, artıq belə deyək ki, Azərbaycan tarixi ilə ümumi tarix fənlərinin inteqrasiyası baxımından bir növ tərtib olunmuşdur. 6-cı sinifin tarix kursundan şagird öyrənir ki, qədim dövrdə insanlar üst paleolit dövründə deməli, çayı keçmək üçün sallardan istifadə etmişlər və eramızdan əvvəl 2-ci minillikdə Hindistana köç etmiş tayfalar isə Ari tayfalardır. Beləliklə, sal və Ari sözlərini topladıqda salari alınır ki, onlar da Azərbaycanı vahid dövlətdə birləşdirmiş deməli, dövlətdir. Bugün bütün dünya xalqları kimi Azərbaycan xalqı da pandemiya ilə mübarizəyə səfərbər olmuşdur. Belə bir şəraitdə də gənclərimizi, şagirdlərimizi təhsilə cəlb etmək, məsafədən dərs keçmək o qədər də asan məsələ deyildir. Ancaq biz artıq vəsaitimizi onlayn dərslərdə də sınaqdan keçirmişik və çox uğurlu nəticələr əldə etmişik. Bugün şagirdlərimizin tarix dərslərinə sevə-sevə qoşulması Bax, bu dediklərimin göstəricisi, bu dediklərimin nəticəsidir. Pandemiyadan söz düşmüşkən onu qeyd edeyim ki, bugün hər birimiz daha çox özümüzün fiziki sağlamlığımızın, yaxınlarımızın fiziki sağlamlığının qayğısına qalmaqdadır. Bu haqda daha çox düşünməkdədir. Ancaq unutmaq olmaz ki, sağlamlığımız təkcə fiziki yox, eyni zamanda mənəvi sağlamlıqdan ibarətdir. Bugün bizim özümüzün ruhi sağlamlığımızın, gələcək nəslin ruhi sağlamlığının və bütövlükdə Azərbaycanın tərəqqisinin, inkişafının yolu məhz təhsilimizin inkişafından keçir. Ancaq inanıram ki, bugün öz vəzifə borcunu ləyaqətlə, şərəflə həyata keçirən Azərbaycan müəllimi öz şagirdlərinə, doğma şagirdlərinə dəstək olmaqla qəhrəmanlıq göstərməkdə davam edəcəkdir. Diqqətinizə görə minnətdarım.